Heh, bu dəfə səfərimiz haradır? Qazaxa. Ha, əzizim, Qazax şəhəri. Konsertə Qazax şəhəri. Bu şəhərdə final var, ləzzət var, hədiyyə var. Hələ əlinizdə final yağının qəbzi olsa, evinizə qonaq da gələcək. Elə belə qəbz yox, şanslı qəbz. Odur ki, final yağında bir dənə plov dəmliyin, yanında da Qazax qovurması, biz gəlirik. Görüşərik.